Müsəlman Birliği Hərəkatının sədri Talib Bağırzadə. Bu ad ölkədə əqidəsindən, siyasi baxışından asılı olmayaraq hər kəsə tanışdır. Əksəriyyətin onun mərdliyi, cəsarəti, dönməzliyi, müstəqil, azad düşüncəli olduğunu bildiyi üçün sevdiyi halda, bəzilərinin isə bu keyfiyyətlərinə görə ona düşmən kəsilməklə yaxından izlədiyi heç kəsə sir deyil. Hələ ötən il 44 günlük vətən müharibəsi dönəmində döyüşlərin başladığı ilk gündən etibarən rəhbərlik etdiyi Müsəlman Birliyi Hərəkatının bütün üzvləri həm ön, həm də arxa fədakarlıq nümayiş etdirməklə həmin çətin günlərdə xalqın və dövlətin yanında olmaqla böyük əzmkarlıq nümayiş etdirdikləri yəqin ki, yaddan çıxmamışdır. Belə ki, Qarabağın azadlığı uğrunda gedən döyüşlərə onlarla Müsəlman Birliyi Hərəkatının üzvü könüllü olaraq qoşulmuş, nəticədə 3 şəhid, bir neçə qazisi və müharibədə fərqlənərək müxtəlif orden və medallarla təltif olunmuş döyüş iştirakçısı olan azsaylı təşkilatlardandır. Bundan əlavə bir çox beynəlxalq təşkilatların, o cümlədən Avropa Şurasının siyasi məhbus kimi tanıdığı təşkilat sədri Talib Bağırzadə ölkənin ən ağır rejimli həbsxanasında saxlanılmasına, şərlənib tutularkən amansız işkəncələrə məruz qalmasına baxmayaraq vətən müharibəsinin başlandığı xəbərini alar almaz, müharibə başlanan gündən bitən günədək siyasi məhbus statusumu dondururam mesajını cəmiyyətə verərək ümumi düşmənə qarşı ən ağır şəraitdə olmasına baxmayaraq milli həmrəylik nümayiş etdirməklə vətənə bağlılığını bir daha sübut etmişdir. Təəssüf ki, bütün bunları və alamadığımız daha başqa xalqının işıqlı gələcəyi naminə atdığı, çoxlarının bazara bilmədiyi fədakarlıqlara imza atan və haqsız yerə ömrünün 10 illiyini həbsxana divarlarında keçirən ziyalısına qarşı yersiz şər böhtan dolu uydurma, cəfəng məlumatlar yaymaqda olan media qurumları bu iyrənc əməllərindən hələ də vaz keçmirlər. Görünən odur ki, Talib Bağırzadənin müstəqil düşüncəsi, azad ruhiyyəli olması, ədalətli rəftarı kimlərisə olduqca narahat etməkdədir. Əslində havadarlarının kimliyi bilinən və çox təəssüf ki, fəaliyyətinə geniş sferada şərait yaradılan bu cür informasiya agentliklərinin belə yalan məlumat tirajlaması heç də qəribə deyil. Bir halda ki, ölkədə hələ də həllini tapmayan süni hicab qadağası qalmaqdadır və nəzərə alsaq ki, bu qadağaya qarşı çıxanların öncüllərindən biri də Talib Bağırzadədir. Eyni zamanda müxtəlif dövrlərdə doğma vətənimizdə baş alıb gedən özbaşınalıqları, hakimiyyətin xalqın sərvətini talamasını, insanlarımızı zənginə alan sosial ədalətsizlik və digər negativləri dilə gətirənlərdən biri də məhz Müsəlman Birliyi Hərəkatının sədri ilahiyyatçı Talib Bağırzadə olmuş. Bəlkə bu sadaladıqlarımıza görə Müsəlman Birliyi Hərəkatının sədri hədəfə alınır. Yoxsa ölkədə demokratiya, insan haqları uğrunda mübarizə aparan və bu yolda kifayət qədər qurbanlar verən Milli Şuraya dəstək olduğuna görə mi? Yoxsa kimlərsə son dövrlər İran İslam Respublikası ilə Azərbaycan hakimiyyətinin yaşadığı gərginliyin əvəzini, acığını bu sifarişlə çalışan yalan məlumat yaymaqda dırnaqarası peşəkar olan medianın vasitəsilə 20 il haqsız yerə həbs cəzası alan və məhkəmə gedişatında heç bir cinayəti sübut olunmayan adama qarşı qarayatma kampaniyası aparmaqla çıxmağa çalışır. Azərbaycan xalqı qədir bilən xalqdır. Baxmayaraq ki, bugün dolanışığını kiməsə şər atmaqla, saxta xəbər hazırlamaqla təmin edən, ölkəmizdə olan xarici cəsus şəbəkələrinin təsirində olan, bəzi hakim dairələrinin göstərişini icra etməklə ənam əldə edən yalancı media mənsubları bu xalqı çaşdırmaqla məşğuldurlar. Sizin heç mi vicdanınız yoxdur? Heç mi Allah qorxusunuz yoxdur? Axşam isti yuvanıza gedib övladınıza xərclədiyiniz pulu nəyin müqabilində aldığınızı heç mi düşünməzsiniz? Kiminsə haqqına girməklə, kiməsə şər atmaqla, saxtakarlıqla əldə olunan dünya ötəridir. Ədalətsizliyin əksi zülmdür. Zülmkarların aqibəti isə bəllidir. Unutmayın, bir gün ədalətli bir fərd olmaq bütün cihana hakim olmaqdan üstündür. Düşmənin mərdini görmək özü böyük bir lütfdür. O da sizin sayənizdə bizə nəsib olmadı. Çox təəssüf. Ümidimiz az olsa da bu işi görənləri bir daha ədalətli olmağa çağırırıq. Yenə də deyirik, Allah kərimdir.